Sì. Sì. Dopo posso mandare di voi. Niente usare. Niente usare. Proietto viene. Oh, già ci sta vedendo, e poi mi dicono. İndi özümüzü təqdim eləyək. Ağlar deyil. Ay, İlham nedir? Hə, de. İlham. İlham, aha. İçnur. Nihat. İndi. Hərdə. Aha, uşaqlar yaxşı. İndi bugün əvvəlcə biz riyaziyyatdan sonra sual edəcəm sizə öyrəndiklərimizi təkrarlayacaq. Hazırıq? Bəli. Getdik. İlhamdan başlayaq. İlham 5-ci qatı. Fəridə 2 qatı 10 olan ədəd. 5. İndi 5-dən sonra gələn tək ədəd. 7. İlknur, 2 qatı 8 olan ədəd? 4. Afərin. 4-ün sağ və sol qonşuları Nihat? 5-3. Afərin. İndi uşaqlar, görəm kim tez cavab verəcək? 5-in 2 qatı ilə 2-nin fərqi? 8. Aha. 4-ün 2 qatı ilə 2-nin cəmi? 10. Afərin uşaqlar, süpersizsiz. 5-dən əvvəl gələn tək ədədlə 3-ün cəmi. 6. Hamımız süperi. Yaxşı. 5-in 2 qatı ilə 4-ün fərqi. 6. Yaxşı. Stop. Yaxşı. Yaxşı uşaqlar. Tək ədədlər. Mən ədədlər deyəcəm ki, deyin təkdir yoxsa cütdür? 6. Cütdür. 11. Tək. 19. Tək. 7. Tək. 8. Aferin uşaqlar. Yaxşı. Azalan 5-in 2 qatıdır. Çıxılan 4-dür. Fərq neçədir? 6-dır. Yaxşı. Birinci toplanan 4-dür. İkinci toplanan 3-dən sonra gələn tək ədəddir. Cəmi neçədir? 5. Birinci toplanan 4. 9. Aferin, düzdür. İnci ilə Fəridə. Super uşaqlar. Keçək Azərbaycan dilinə. Yaxşı. Azərbaycan dilindən biz öyrənmişik müxtəlif mənaları olan sözlər deyə bilərik. Bəli. Bir söz deyək, onun iki mənası olsun Fəridə, məsələn. Kök. Kök, aferin. Bir kök insan, biri tərəvəz kök. Aha. Qaz. Bir. Qaz. Qaz. Yox, yaxşı fikir. Qaz, düzdür Nihat. Qol. Qol, izah edin də mənalarını, incə. Qolun. Bir var insanın qolu, bir var. Necə qol? Uşaqlar siz deyək. Necə qol? Futbolda, futbolda vurduğumuz qol. Bəli. İlknur sən deyək. Biri qol. Biri insanlar. Biri də üşümək, donmaq. Donmaq, bəli. Nihat sən deyək. Futbolda vurduğumuz top silah. Başqa nə top? Başqa nə top? Başqa topun izləmək. Onu dediğimiz top. Mənə bir. Onu dedi. Ya, bilənmək. Mənə bir. Dedi. Dedi. Yaxşı dedi. Aferin Nihat. Yaxşı, İlknur. Yaxşı, başqa sual verirəm indi. Yox, dağ. Bir yeri dağıtmaq. Onu deyirəm. Yaxşı, başqa söz deyirəm. İndi uşaqlar, yaxın mənalı sözlər deyirik. İki söz bir-birinə yaxındırlar. Deyə bilərik. Bir-bir. Otur əyləş. Otur əyləş. Sonra. Bir-bir. Bir dəqiqə. Bir-bir. Dadlı, ləzzətli. İnci. Ürək gəl. Aferin, İlham. Şir aslan. Aha, Nihat. Maşın arba. Ola bilər. Gənc soğan. Yaxşı, bəs uşaqlar. İndi başqa bir söz soruşacağam. Şöyle. Başqa bir söz soruşacağam. Deyin görün mənə. Baxın, A hərfi ilə, A hərfi Saiddir Samir. Saiddir. Yaxşı, indi Said ilə başlayan bir söz deyin mənə. Ağla. Başqa Saiddir. Ayı. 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 Başqa Saiddir sayaq. Hansı Saiddir ki? Ulduz. Ə, U, sonra? Ətir. Ətir. O. O, yaxşı. Yaxşı uşaqlar. İki hecalı söz deyin mənə. İki hecalı söz.
taparaq. Narahma. Mən söz deyəcəm, taparaq neçə hecalıdır? Bir dəqiqə. İnci deyəcək. İnci, kəpənək neçə hecalıdır? 3. Araba. Araba. 3. Alma. Alma 1. 2. 2. Afərin, 2. Top. 1. Gündəlik. 3. Afərin uşaqlar. Mən hesablamadım. Yaxşı uşaqlar. Bəs onda mənə əks mənalı sözlər deyək. Otur ördəkən. Otur ördəkən. Aha, sonra. Günəş aha. Günəş aha. Çirkin uşaqlar. Çirkin. Yaxşı uşaqlar. Bəsdir. İndi biz cümlələr oxuyacağıq. Mən sizə verəcəm bunu. Hərəmiz bir cümlə götürəcəyik, hazırlaşacaq, sonra bir-bir oxuyacaq. Gəlin götürün, bir-bir bir cümlə götürək. Bir-bir tələsməyin. Hazırlaşırıq, vaxt verirəm. Kim hazır olsa desin, başlayaq. Hazıram. Oxuya biləcəksən, İlhan başla. Eşə, Turanə, İlə, O... Oynayırdı. Aha, aferin. Nihat? Nadiye danalara otarırdı. Aferin. Kim hazırdı başqa? Fəridə oxu. Turanə ilə Tural oynayırdılar. Aferin. İnci? Hazırlaş sən. İlk Nur oxu. İnci oxuya bilərsən, qızım? Sabir. Aha. Qardaşlar. Qardaş. Qardaşlarıyla. Qardaş. Şimdi, qardaş. Da. Uşaqlar, Nihat, kömək edə bilərin İnciyə. Qardaşını. Fəridə kömək edə. Sən görmüşsən. Metroya bindirdi. Aferin uşaqlar, yaxşı. Davamı da var. Var davamı? Mindirdi də. Hə, yaxşı uşaqlar. İndi müəlliməyə baxırıq. Hamı müəlliməyə baxsın. Müəlliməyə baxırıq. Keçək ətraf aləmə. Yaxşı. Mən indi sizə suallar verəcəm ətraf aləminə. Yaxşı, atın bura. Yaxşı, başlayırıq. Mənə kim deyər? Ən sürətli uçan quş. Şahin. Şahin, yaxşı. Bəs deyin görün, mən o hansı heyvandır ki, suda batmır? Kirpi. Kirpi, düzdür. Bəs deyin görün mənə, timsah necə heyvandır, harada yaşayır? Həm suda. Həm suda və həm quruda, aferin. Mən də quruyum. Yaxşı, Nihat, taxıl bitkilərini say. Buxta qaldı, ayırıq, növaxın, abı qabaxın, abı. Yavaş, yavaş. İlham, İlham düz oturaq. İlham, mənə de görüm, balıqları say. Qızı bağa, qara bağa, çirkə, çirkin, durma, delfin. Yaxşı, yaxşı. Mənə deyin görüm, ən böyük heyvanı. Balina. Yaxşı. Əmək alətlərini say. Balta, kəçik, misal, kəsəkin. Kəlpətin. Bel, yaba, dırmır. Yaxşı. Deyin görün mənə. Biz nə ilə taxtanı kəsirik? Mişarla. Bəs nə ilə mismarı çəkib çıxardırıq? Çıxardırıq. Bir taca. Mismarı. Kəlpətin. Yaxşı. Uşaqlar, deyin görün mənə, kimdir o orkestri idarə edir? İlk Nur desin. İlk Nur, kim dərs öyrədir? Məllimə. Aha, İnci. Kim heyvanları müalicə edir? Baytan. Fəridə, sən mənə de görüm, kim paltar tikir? Dərzi. Saçımızı kəsir? Bəbər. Bəbər, aferin. Nihat, daxil orqanlarımızı say. Ürək, ürək axca, qaraca, bağırsaqlar, midə, mədə, bağırsaqlar. Böyrəklərimiz, yaxşı. Fəridə, sən yaş dövrlərini saya bilərsən, qızım? Çalar, köpə, uşaq, yeniyyətmə, cənc, dolan, yaşlı, qoca. Siz hansı dövrdəsiz indi? Aşaq.
Uşaq, bəli. Getmə. Bəsdir, siz supersiz. Sağollaşaq.